Herkese salam əziz izləyicilər. Bugün sizlərlə birlikdə Azərbaycan futbolu niyə inkişaf etmir sualına cavab tapmağa çalışacağıq. Niyə qonşularımızın millilərinin oyunçuları Çempionlar Liqası finalında çıxış etdiyi halda bizim millilər Premyer Liqamızda belə özünü göstərə bilmir? Qarşıdan 2026 Dünya Kuboku gəlir və bütün dünya bu futbol ziyafətini səbirsizliklə gözləyir. Ancaq biz həm milli komanda, həm də azərkeşlər olaraq yenə bu möhtəşəm turnirdə yalnız tamaşaçı kimi qalacağıq. Çünki nə plan var, nə sistem var, nə də gözə oxşayan oyun. Bəs biz nəyi səhv edirik? Deyə bilərsiniz ki, əhalimiz azdır. Bunun səbəbi budur. Ancaq əhali sayında Azərbaycanın yarısından belə az olan Gürcüstan, Kviça Kvaratskhelia, Georgi Mikhaltadze kimi istedadlı futbolçular yetişdirə bilir. Biz isə bacarmırıq. Azərbaycan heç vaxt futbol ölkəsi olmayıb. Bunu hər kəs bilir. Bəs olmayacaqmı? Gəlin problemlərimizi gözdən keçirək. 1. Ailələr və infrastruktur problemi. Bəli, hər şey ailədən başlayır və təəssüf ki, ailələrimiz futbolu vaxt itkisi kimi görür. Futbolla maraqlanan uşaqlara dəstək vermək əvəzinə onları bu yoldan çəkindirirlər. Ölkəmizdə futbol akademiyalarının yetərli olmağı bir yana bəzi klublarımızın öz stadionu belə yoxdur. Uşaqlar ayağı topa dəydiyi andan etibarən düzgün istiqamətləndirilməlidir. Təcrübəli məşqçilər, peşəkar infrastruktur və uzunmüddətli planlar olmadan istedad özünü göstərə bilməz. 2. Keyfiyyətsiz liqa və legioner problemi. Liqamızın böyük hissəsini yaşı keçmiş və ya səviyyəsi aşağı legionerlər təşkil edir. Legioner qaydası dəyişdikdən sonra bu say daha da artacaq. Premyer Liqada komanda sayı az, oyun keyfiyyəti isə çox aşağıdır. Bəzi komandalar yalnız mövsümü başa vurmaq üçün var. Rəqabət olmayan yerdə əlbəttə ki, inkişafı da gözləmək olmaz. 3. Avropada uğursuz çıxışlar və tez-tez dəyişən məşqçi problemi. Klublarımız Avropada milli komandamız kimi uğursuz çıxış edir. İl boyu hazırlaşan komandalar zəif rəqiblərlə qarşılaşmalarından belə baş aşağı meydanı tərk edir. Qrup mərhələsinə düşmək belə uğur sayılır. Halbuki bu səviyyə artıq çoxdan keçməli idi. Milli komandamızın isə ən böyük problemlərindən biri məşqçi sabitliyi yoxdur. Hər məşqçi fərqli sistem gətirir və bu da futbolçuların uyğunlaşmasına mane olur, motivasiyasını və inamını azaldır. Nəticədə oyunçular nə sistemi öyrəşə bilir, nə də potensialını göstərə bilir. 4. Azərkeş problemi. Futbolun canı azərkeşdir, amma bizdə stadionlar ya boşdur ya da yalnız böyük oyunlarda dolur. İnsanlar artıq komandalarına inanmır. Hər il eyni nəticələr, dəyişməyən sistem, ruhsuz oyun azərkeşi də yorur. Futbolçular tribunadan dəstək görməyəndə onların da motivasiyası azalır. Klub inkişaf etməyəndə azərkeşlər də gəlmir. Azərkeşlər gəlməyəndə klub da inkişaf etmir. Bu məsələ bir-birinə zincir kimi bağlıdır. Bəs nə etməliyik? Əgər biz də qonşularımız kimi inkişaf etmək istəyirik, səbirlə və sistemli şəkildə işləməliyik. Çünki bu illər alacaq proseduradır. İlk növbədə dövlət tərəfindən böyük bir büdcə ayrılmalı, FIFA, UEFA standartlarına cavab verən stadionlar və akademiyalar qurulmalı. Ailələr uşaqlarını dəstəkləməli və motivasiya verməli. Klublarımız yerli və gənc oyunçulara daha çox şans verməli. Bizim Fransa və İngiltərə kimi müxtəlif millətlərdən futbolçu seçə biləcək coğrafiyamız yoxdur. Əlimizdə olan potensialı maksimum səviyyədə inkişaf etdirməliyik. Və ən əsası azərkeşlər mövzusu. Dəstək olmadan inkişaf da mümkün deyil. Əgər dəstək ola bilmirsinizsə, köstək də olmayın. Bugün Nəriman Axundzadə, Toral Bayramov və ya Mahir Emrəli kimi oyunçular